Pandemiyadan zərər çəkmiş sahibkarlara yenidən maliyyə dəstəyi göstərilib. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətindən verilən məlumata görə sahibkarlara maliyyə dəstəyinin göstərilməsi sahibkarların zərərlərinin azaldılmasına, onların maliyyə vəziyyətinin yaxşılaşdırılmasına, iş yerlərinin qorunub saxlanılması məqsədi daşıyır. Sahibkarlara maliyyə dəstəyi iki istiqamət üzrə göstərilib. Qeyd edək ki, pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi çərçivəsində vergi ödəyicilərinə 4 mərhələdə ümumilikdə 46 milyon manatdan çox, fərdi sahibkarlara isə 12,17 milyon manatdan çox olmaqla ümumilikdə 358,2 milyon manata yaxın maliyyə vəsaiti ödənilib. Pandemiyadan zərər çəkən sahələrdə çalışan muzlu işçilərin əmək haqqının ödənilməsi məqsədi ilə 4-cü mərhələdə 174 mindən artıq muzlu işçini əhatə edən 18 min sahibkara 39 milyon manat məbləğində maliyyə dəstəyi göstərilmişdir. Eyni zamanda yeni qeydiyyatdan keçmiş ödəyicilər də qeyd olunan maliyyə dəstəyindən yararlanmışlar. Fərdi sahibkarın maliyyə dəstəyinin 4-cü mərhələsi üzrə isə 83 mindən artıq sahibkara 29,5 milyon manatdan artıq maliyyə dəstəyi göstərilib.